Tarixən qeddar müstəmləkəçi olan Fransa dövləti öz çirkin əməllərindən 21-ci əsrdə də əl çəkmir. Tarixindəki qara ləkələri görməzdən gələn ölkə bu dəfə Azərbaycanın tarixi torpağı olan və 30 ildən sonra işğaldan azad edilən Qarabağ'a göz dikib. Ötən əsrdə Balkanlardan Qarabağ'a köçürülən ermənilərə dövlət yaratmaq niyyətinə düşüb. Üstəlik dağlıq Qarabağda yaşayan erməni əhalinin hüquqları pozulur deyə dünyaya hayda salıblar. Ərazisində Avropa İnsan Hüquqları məhkəməsi kimi bir qurumu saxlayan Fransa dövləti Tarixən olduğu kimi bu gün də öz maraqlarını əsas tutaraq insan hüquqlarını kobudcasına pozur. 500 il müstəmləkəsi olan Afrika dövlətlərində pozduğu kimi. Bu qitədə müstəmləkəçi olan Fransa dövlətinin hərbiçiləri tərəfindən insan hüquqları mütəmadi olaraq pozulub, dövlətlərin sərvətləri talan edilib və ən dəhşətlisi 2 milyon insan amansızlıkla qətlä yetirilib. Baxın, bura Əlcəzayirdir. Müstəqillik tələb edən Əlcəzayirlilər fransız hərbiçiləri tərəfindən öldürülüb. Bu fotoda isə Fransa nın müstəmləkəçiliyinə qarşı çıxan afrikallara divan tutulması əks olunub. Bura isə Ruandadır. Ölkə daxilində baş verən qarşıdurmada tərəflərdən biri olan hutulara Fransanın hərbi dəstək verməsi ilə insanlıq tarixindəki ən böyük soyqırımlardan biri 800 min insanın öldüyü fəciət törədilib. İnsanların amansızlıkla qətlä yetirilməsinə Fransanın keçmiş prezidenti François Mitterrand 1998-ci ildə L'Afiqaro qəzetinə verdiyi müsahibəsində belə şərh edib. Bu ölkələrdə bir soyqırımın olması o qədər də vacib deyil. Fransız MediaPart saytında yayımlanan Ruanda soyqırımı Fransanın yalanları ortaya çıxdı başlıqlı yazıda da bu ölkənin Ruanda dövlətindəki soyqırımda birbaşa iştirak etdiyi göstərilir. Amma təəssüf ki, arxivlərin açılmasına qoyulan qadağalar bu müstəmləkəçi dövlətin əməllərini örtbasdır edir. 2017-ci ildə Fransa Konstitusiya Məhkəməsi Ruanda soyqırımı ilə bağlı bir araşdırmacı tərəfindən soyqırım dövrü ilə əlaqədar prezident arxivlərinə daxil olma tələbinin rədd edib. Səbəb Məs Fransa prezidenti olan Miteranın vaxtilə çıxardığı qanun göstərilib. Öz xələflərinin yolunu davam edən Emmanuel Macron və onun administrasiyası isə bu gün açıq-aşkar erməni işğalçıların tərəfini saxlayaraq cinayətkarlara havadarlıq edir.